Rusiya Təhlükəsizliyi Şurasının katibi Nikolay Patruşev, Krokus City Hall konsert mərkəzində baş verən terror aktında Ukraynanın əli olduğunu iddia edib. Şuranın katibi jurnalistlerin ona verdiyi IŞİD yoxsa Ukrayna sualına əlbəttə ki Ukrayna cavabını verib. Beləliklə, o terror aktının arxasında rəsmi Kiyevin dayandığını iddia edib. Məlumat üçün bildirək ki, Rusiya Prezidenti Vladimir Putin də Krokusda baş verən terror aktından sonra xalqa müraciəti zamanı Ukraynanı günahlandırıb. Daha sonra Ukraynalı həmkarı onun bu ittihamlarına cavab verərək, ölkəsinin terrorla əlaqəsinin olmadığını vurğulayıb. Bundan əlavə, Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby də açıqlaması zamanı Ukraynanın günahkar olmadığını və terrorda iştirakına dair heç bir əyani sübutun təqdim edilmədiyini açıqlayıb.